Yaşıl Marafon kampaniyası çərçivəsində növbəti ağac əkmə aksiyası keçirilib. Aidiyə İctimai Birliyi Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin birgə təşkilatçılığı ilə Bakının Xocasən qəsəbəsində keçirilən ağac əkmə aksiyasına Gömrük Komitəsi də qoşuldu. Aksiyada Ekologiya ve Təbii Sərvətlər Naziri Muxtar Babayev, Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev də iştirak etdi. Hər üç qurumun könüllülərinin iştirakı ilə 1600-dən artıq müxtəlif cinsli ağac əkildi. Dövlət Gömrük Komitəsinin Könüllü Gömrük Dəstəsinin üzvü olaraq şəxsən qoşulmuşuq burada. Əsas buradakı görülən işlərin məqsədimiz Respublikamızın ekologiyasının daha da günü-gündən yaxşılaşdırılmasına, həmçinin oksigeninlə zənginləşdirilməsinə öz tövbələrini verməkdədir məqsədimiz. Yaşlaşdırma kampaniyasında iştirak edirik və ekologiyanın abadlaşdırılmasına öz tövbəmizi veririk. Burada yəni, öz könüllü olaraq, öz istəyimizlə ekologiyaya dəstək olmağa çalışırıq. İnşallah gələcəkdə gördüyümüz bu işlər öz təfəsini verəcək. Gənclərimizin ağac əkməklə məşğul olması, bu işə maraq göstərməsi həqiqətən qürur vericidir və bu yerdə bugün olmaq həqiqətən qürur vericidir bizim üçün. Bütün gənclərimizi, bütün vətəndaşlarımızı ağac əkmələrdə iştirak eləməyə dəvət edirik. Sağlam yaşamaq üçün, yəni sağlam gələcək üçün ağacların əkilməsi vacibdir, bəli. Yaşılaşan dünyamızda hər kəsi çağırıram bir dənə ağac əkməyə. Yəni bu yaşılaşdırma marafonudur. Hər kəs bir ağac əksə təbiətimiz həm qorunur, həm yaşılaşır. Ümumiyyətlə Azərbaycanda yaşıllıqların salınması istiqamətində mühüm layihələr həyata keçirilir. Çünki dövlət siyasətində ekoloji məsələlərə, yaşıllıqların, meşə massivlərinin salınmasına xüsusi diqqət yetirilir. Bakının yaşıllıqlar şəhərinə çevrilməsi insanların sağlamlığı, ətraf mühitin mühafizəsi və ərazilərin meşə parklarla zənginləşdirilməsi baxımından olduqca əhəmiyyətlidir. Əsasən meyvə cinsli, həmişə yaşıl ağac tinkləri əkildi. Feyxoa, zeytun və muşmula, Yapon əzgildə deyirlər bu növlərə. Ərazi, ümumi ərazi burada 35 hektara yaxın ərazidir. Artıq əraziyə 20 minə yaxın ağac əkilib və əkin mövsümünün sonuna qədər daha 15 min ağacın da ərazidə əkilməsi nəzərə tutulub. Seçilən cinslər əsasən yaşıl cinslərdir, ərazinin yaşıl fonunun qorunması üçün. Həm də zeytun kimi, feyxa kimi, muşmula kimi həmişə yaşıl meyvə cinslərindən çox istifadə olunur ki, həm də bu əkinlərdən deyək ki, o, sosial məsələlər, burada həm də ərzaq təhlükəsizliyi məsələləri, bütün məsələlərə kompleks baxmaqla. Bildirildi ki, ağacların suvarılmasında yaxınlıqdakı gölün suyundan istifadə olunur. Əslində, gölün suyu yararsız olsa da xüsusi olaraq təmizlənib yararlı vəziyyətə gətirilir və sistem vasitəsilə əraziyə paylanılır. Suvarma ilə bağlı heç bir problem olmadığından Xocasən qəsəbəsi gölün ətraf hissəsi gələcəkdə tam yaşıllıq olacaq. Payız əkin mövsümündə orada 50 hektara yaxın ərazinin yaşıllaşdırılması nəzərə tutulur. Artıq bu atıcılıq mərkəzinə yaxın üzbüz ərazidə 31 hektar ərazi əkinə hazırlanıb, 11 hektar ərazidə yenə həmişə yaşıl cinslərə aid ağac tinkləri əkilib. Məqsədimiz bu ərazidə, bu gördüyünüz ərazidə gölün sağ-sol yamaçlarında 100 hektara yaxın ərazinin ilin sonuna kimi abadlaşdırılarak yaşıllaşdırılmasıdır. Yaz mövsümündə 200 minə yaxın ağacın əkilməsi nəzərdə tutulub. İlin sonuna qədər ümumilikdə 1 milyona yaxın ağacın əkilməsi hədəflənib.